في فيلم فكرة ما لازم ترسم بالنت بمشكلة Gittim herif sonu. Böyle bir Bulas verip sonra. Kasım sağ olsun. Bunu geçiyoruz. Bamsın muharebede iştirak edin. Devletin askeri. Baş komandanın askeri. Oktyabrın ikisi uşağa mescide gelir ha. Mənim duğum bir evde yığıncak edin. Bir boşa kolay verim şam yiyorsun. Mən neyle verim? Maşınların hamısı yığıncak edin. Bizim tamam. Şu aydın mən üstüne yüzü görmürəm. Mənim tələbim Ali Başkomandan odur ki, Canan Rızaev'dan Kasım cavab versin, Canan Rızaev açıqlama versin ki, razı olun, verilməməsinin səbəbi nədir? Nədir? Bu da maşına niyə qalmalıdır? Sual versin, niyə bu maşına qalıb? Hamının krediti var, bancı var, problemləri var. Buradan maşından gəldim, Bakıda. Ancaq Rus maşınları, İran maşını, hamı gedir 3 lirə. Hamısından da gedir. Bir dənə Azərbaycan maşını yoxdur. Vallahi olur. Bir dənə biz də ölürsün. Azərbaycan bütün rayonların maşına dayanır. Heç yerə gedə bilmir, heç yerə. Yolu bağlı ya. Yol üstü, yol üstü, girmişsen yol üstü ya. Bəlkə 50 dənə 60 dənə maşınlar. Ama Azərbaycan maşınları kapılarda yok. Bakıda kim var? Bir-bir deyəyində sözümüz. Gelir yağmur şişir abla. Abla neyin əsir? Dazor yok. Neyin əsir? Abdullah'ın tapa bildi. Abdullah'ın koştum gələ maşınlarla. Gələ maşınlarla abla koştum. Bir-bir sözümüz deyək. Yağa mənim müraciətim qarşıdır. Ali Başkanımda mənim müraciət edilir. Ana Rızaev kimdir? Çıxsın açıqlama versin. Bu dazvalın verilməməsinin səbəbi nədir? Çıx. Bu maşına niyə qalmalıdır? Qaraq 200 dən şəhərdə ölürüm. Amma mən maşında yatan adamım. Mənim ömrüm 60 ilin maşında kabinkadadır. Mən kabinkada yatmasam yaşaya bilmirəm. Mənim yaşayışım kabinkadadır. Mənim dozvolum versin, mən çıxım dedim. Bilmir, bacarmır, işin ötəsindən gələ bilmir. Qaraq, mənim maşınım xarab olanda, işte ötəsindən yanım derim, ay qardaş, gəlin mənə kömək edin. Gəlin kömək, ana rızayı, bacarmırsa, qoy yerə çıx git də. Qoy camat yaşasın. Bu qədər milləti saxlamaq olmaz. Olmaz bu qədər milləti məhv eləmək olmaz. Azərbaycan dövlətçiliyinə xəyanatçılardır bunlar. Xəyanat edirsiniz. Mənim Ali Başkomandan xəyanat eləmin, eləmin, yalvarıram sizə. Ana Rızaev, çıx açıqlama ver. Xahiş edirəm səndən. Bir vətəndaş kimi, bir veteran kimi müraciət elə, çıxsın açıqlama versin. Bu qədər millətə cavab versin. Hamısı gedir, bitki evinə çörə gətirir. Niyə Dağıstanlı işləməlidir? Niyə İranlı işləməlidir, mən işləməməliyəm? Səbəb nədir? Mən belə görməmişdim, başa düşürsən? Ana Rızaev gələnə qədər belə dazvol problemi olmamışdı indiyənə qədər. Həqiqətən olmamışdı. Ana Rızaev gələndən sonra bu dazvol problemi. Dövlətin məsələn başı qarışıb Qarabağla. Ona görə bunlar da istədiklərini edirlər. Bu millət acını ölür. Ölmür, bunlar üçün maraqlıdır. Şu ay 10 gündür, 20 gündür mən bu şey düzü görmürəm. Belə şey olmaz. Akil metrəm də atqaz edib ki, maşın yerində qalmayla. Pul yoxdur, sələ qabıram, xot deyəm. Belə də olmaz ki. Gəlin yazışa, 200 dən şöbür bizi. Lənkərəndən də hər yerdən, üstündən, şoförərdən danışaq. Hamısı çıxırlar, Lənkərəndən gəlləmək. Yuxşan qırıq yaşayın. Yığılıb hamısı. Ahir bir-bir səs verərdə. Yığılıb hamısı, münacət edirlər hamısı. Bir də bir-bir səs verərdə. Bu qədər maşın burada qalır, belə şey olmaz. Belə şey olmaz. Biz ailəşə saxlamırıq, sabah uşağa məscə gedir. Nə, mən uşağa necə yollayayım məscəyə? Biz siyasətə qarışmırıq, biz qara qullar idi, qarış işləmək üçün. Dövləti qoruyan bizi bir dənə dozor bizə vermir. Bir dənə dozor kağız parçasını alıb gətirə bilmir bura. Nəcə, səbəb nədir? Çıxsın, açıqlama versin. Otağı sərindir, sən içində yanırsan, sənin onun xəbəri yoxdur. Mən öyrəşmişəm maşında yatmaya. Toxunajdan xəbər olmaz. Nə bilim, indi sizin məsləhətiniz ki, yazmaydı, mən yazarım. Ali Başkanına müraciət edək, görənlər verməyəcək başqa. Biz bilə deyilməyəcək. Səsimizə cavab verərdən. Verəcək. Dövlət başçısı bir səs qoymaz, bizə cavab verəcək. Gəlin yazarım. Dövlət başçısını da bunlar bezdiriblər. Ki, dövlət başçısını bezdiriblər bunlar. Bunlar bilmir, hansına cavab versin. Su istifadə edirlər burada. Ana Rızaevin açıqlamasını biz istəyirik. Bizim müraciətimiz budur ki, Ana Rızaev çıxsın, açıqlama versin. Həsən əmi, neçə ay dazoluz verilmir? 3 aydır mən dazol olayım, 3 aydır mən işə çıxıram. Yox, veriləndə necə verilir? Veriləndə necə? Yəni elə demirəm. Yəni bu pasiyan 3 aydan qabaq hər gün dazoluz, hər saniyə çatırdı. Həmişə əziyyət çəkmişik bu şey. 6-7 ayda əziyyət çəkir dazol tərəfdən. İrandan yükü vurmuşam, xalqın yükün. Gəlmişəm, dazol vermir. Kredit onun zəng gəlir ki, yetimalımı çıxar. Dazolum yoxdur, necə çıxadım? Münasibət bozuldu, bir şey. İki tərəfli dazolla nəyə getməliyik? Yox.